Yeni Azərbaycan Partiyası icra katibliyində Vətən müharibəsində möhtəşəm zəfər, Azərbaycanın və regionun gələcəyinə baxış mövzusunda video konfrans keçirilib. Video konfransda çıxış edən Yeni Azərbaycan Partiyası sədrinin müavini icra katibi Əli Əhmədov bildirib ki, Azərbaycanın həyatında və tarixində qazanılan möhtəşəm uğurlar hər bir vətəndaşı ürəkdən sevindirir. 2003-cü ildən etibarən Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın həyatında baş verən davamlı inkişaf iqtisadiyyatın rəqəmli yüksəlişi, ölkənin müasəlləşməsi, simasının kökündən dəyişdirilməsi, Bakıda möhtəbər beynəlxalq tədbirlərin keçirilməsi, düşünülmüş siyasətin uğurla reallaşmasının nəticəsidir. Əli Əhmədov möhtəşəm zəfərin əsas səbəbkarı olan ali baş komandan, prezident Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyevin dekabrın 24-də doğum gününün olduğunu qeyd edərək bu münasibətlə ölkə başçısını təbrik edib, gələcək fəaliyyətində yeni-yeni uğurlar arzulayıb. Bu qələbə nəticəsində yaşadığımız bölgənin yoi iqtisadi, yoi siyasi və təhlükəsizlik mənzərəsi də ciddi şəkildə dəyişibdir. Biz artıq bölgəmizin yeni bir şəraitində yaşayırıq. Nəhayət, təbii ki, bu qələbə Azərbaycanın iqtisadiyyatının, həyatımızın bütün sahələrinin bundan sonra da daha ciddi şəkildə inkişaf etməsi üçün əlavə imkanlar yaradmış oldu. Tədbirdə daha sonra Xarici İşlər Naziri Ceyhun Bayramov, Milli Məclisin sədrinin birinci müavini Əli Hüseynli, İqtisad Universitetinin rektoru Ədalət Muradov və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı da çıxış edib. Çıxışlarda qeyd olunub ki, qələbəmizin həll edici amili ölkə prezidenti Ali Başkomandan İlham Əliyevin adı ilə bağlıdır. Bildirilib ki, qazanılan zəfər Azərbaycanın həm hərbi gücünün, həm də diplomatiyasının mühüm nailiyyət Eyni zamanda bu hadisə regionun gələcək inkişafında önəmli rol oynayacaq. Çıxışlarda həmçinin işğaldan azad edilmiş ərazilərin iqtisadi potensialı və bu istiqamətdə gələcəkdə görüləcək işlər barədə fikirlər səsləndirilib.